Salam əzizləyicilər, hər birinizi xoş gördük. Ermənistan ordusunun təlimi faciə səbəbi ilə yarımçıq dayandırılıb. Belə ki, düşmən ordusunun 10-cu dağıtıcı diviziyasının tərkibində yerləşən 41-ci artilleriya alayının 1-ci divizyonunda 152 mm-lik D-20 topu partlayıb. Təlim zamanı baş verən partlayış nəticəsində 3 əskər, 2 zabit ölüb. Bir yüksək rütbəli zabit və bir gizir isə ağır yaralanıb. Partlayış Ağdam rayonunun işğal altında olan Uzundərə adlanan ərazisində baş verib.